Hoş gördük. Aziz izleyicilerim, sizinle bugünkü görüşümüzde Zaqatalamızın şahmat üzrə ilk və yeganə idman ustası olan Abakarov Cərrah haqqında sizə məlumat verəcəyik. Şahmat idmanın çox sevilən və geniş yayılmış növlərindən biridir. Şahmat Azərbaycanda 7-8-ci əsrlərdə geniş yayılmışdır. Gəncə, Naxçıvan, Şamaxıda və digər bölgələrdə İdmanın bu növünün çox görkəmli nümayəndələri yetişmişdir. 9-cu əsrdə Cəlaləddin Naxçıvani tək Azərbaycanda yox, həmçinin bütün yaxın şərq ölkələrində dövrünün ən güclü şahmatçılarından biri kimi tanınırdı. Nizami, Nəsimi, Füzuli öz əsərlərində idmanın bu sirli, sehrli növündən sevə-sevə bəhs etmişlər. Görkəmli Alman profesoru Meyer, Gözəl Məhsəti kitabında Dahi Azərbaycan şairəsi Məhsəti Gəncəvinin həmçinin dövrünün görkəmli şahmatçısı olduğunu göstərmişdir. Həmçinin məşhur fransız yazıcısı Aleksandr Duma öz əsərində Məhsəti Gəncəvinin dövrünün istedadlı şahmatçısı kimi yüksək qiymətləndirmiş və onunla şahmat oyunu oynadığını bildirmişdir. Şahmat Azərbaycanda sonraki dövrlərdə çox geniş yayılmış və 20-ci əsrin əvvəllərində Azərbaycanda müxtəlif küçələrdə şahmat dərnəkləri fəaliyyət göstərməyə başlamışdır. 1923-cü ildə Bakı birinciliyi, 1934-cü ildə isə Azərbaycanda şahmat üzrə Azərbaycan birinciliyi keçirilmişdir. 20-ci əsrdə Azərbaycanda şahmat üzrə çox görkəmli şahmatçılar yetişmişdir. Bunlardan birisi də həmyerlimiz haqqında danışdığımız Abakarov Cərrullah olmuşdur. Cərrullah Abakarov 1935-ci ildə rayonumuzun Aşağı Tala kəndində anadan olmuşdur. O, valideynlərini erkən yaşlarında itirdiyinə görə onu Zaqatala uşaq evinə vermişlər. O, orta təhsilini şəhər bir saylı orta məktəbində almış və sonra ali təhsil almaq üçün Bakı Dövlət Universitetinin Fizika Riyaziyyat Fakültəsinə daxil olmuşdur. Ali təhsilini uğurla başa vuran Cərrullah Abakarov təhsilini davam etdirmək üçün Kiyev şəhərindəki Elmi Tədqiqat Yarım Keçiricilər İnstitutunun aspiranturasına daxil olmuşdur. O, aspirantura illərində elmi tədqiqatlarını uğurla davam etdirmiş və namizədlik dissertasiyası müdafiə etmişdir. Elmi Şuranın qərarı ilə gənc aspirant elmi işçi kimi aspiranturada oxuduğu ali məktəbdə, yəni Elmi Tədqiqat Yarım Keçiricilər İnstitutunda saxlanılmışdır və onun sonraki bütün həyatı Kiyev şəhərində olmuşdur. Cərrullah Abakarov Kiyev şəhərində Elmi Tədqiqat Yarım Keçiricilər İnstitutunda təqaüdə çıxana kimi fəaliyyət göstərmişdir. O, şahmatın sirlərini hələ Zaqatala uşaq evində yaşayarkən orada öyrənmiş və uşaq evinin rayonumuzun tanınmış şahmatçısı kimi ad-san qazanmışdır. Universitet illərində şahmatla da həvəslə məşğul olan Cərrullah Abakarov Bakı Dövlət Universitetinin çempionu olmuş və o vaxtı keçirilən respublika birinciliklərində fəal iştirak etmişdir və uğurlar da qazanmışdır. Məsələn, o 1956-cı ildə Azərbaycan birinciliyində 3-cü yer, 1958-ci ildə isə 2-ci yer tutmuşdur. Cərrullah Abakarov sonrakı illərdə də böyük uğurlar qazanmışdır. O, 1958-ci ildə şahmat sahəsindəki qazandığı uğurlara görə 1958-ci ilin 10 mayında Eseri İdman Ustası adını almışdır. Dövrünün güclü şahmatçısı olan Cərrullah Abakarov sonralar Kiyevdə yaşayarkən burada o şahmat idman fəaliyyətini də davam etdirmişdir və burada Ukraynanın Spartak cəmiyyətində çıxış etməyə başlamışdır. Cərrullah Abakarov keçmiş Eserinin güclü şahmatçılarından birisi olmuş və dövrünün ən güclü şahmatçılarından dəfələrlə qarşılaşmışdır. 1977-ci ildə Latviyada çıxan deməli şahmat bu jurnalda o dövrdə SSR-dəki şahmatçılar haqqında məlumat verilmiş və Abakarov Cərrullah deməli Ukraynanın tanınmış şahmat üzrə idman ustası kimi 2400 bal topladığı burada göstərilmişdir. Cərrullah Abakarovun idman uğurları ən böyük idman uğuru SSR-nin 26-cı birinciliyində şahmat üzrə 26-cı birinciliyində fəxri 4-5-ci yerləri tutması olmuşdur.
Bugün respublikamızda tanınmış ayrı-ayrı şahmatçıların xatirəsinə həsr olunmuş turnirlər, yarışlar keçirilir. Zaqatalanı sevən bir yaradıcı ziyalı kimi və bu məqamda mən fürsətdən istifadə edərək bir təkliflə çıxış etmək istərdim. Təklif edirəm ki, rayonumuzun şahmat üzrə ilk və yeganə idman ustası olan Cərrah Abakarovun xatirəsinə həsr olunmuş rayonumuzda bir şahmat turniri keçirilsin. Bu turnir əvvəlcə rayon miqyasında fəaliyyət göstərsin və bir neçə il fəaliyyət göstərdikdən sonra, turnir bir neçə il təşkil olunduqdan sonra, əhatə dairəsi genişləndikdən sonra o, respublika səviyyəsində öz fəaliyyətini davam etdirsin. Bir daha diqqətinizə görə təşəkkürümü bildirirəm. Sağ olun.